Ölkədə azsaylı sərnişinlərin və kiçik həcmli yüklərin dəmir yolu ilə daşınması üçün sürücüsüz taksilərdən istifadə ediləcək. Bu məqsədlə vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti və İdrak Texnoloji Transfer Məhdud Məsuliyyətli Cəmiyyəti arasında anlaşma memorandumu imzalanıb. Layihə çərçivəsində dəmir yollarında sərnişin və yük daşımalarının həyata keçirilməsi, habelə regionlara təhlükəsiz və çevik səyahətin təmin edilməsi üçün asan railway innovativ pilotsuz nəqliyyat vasitələrindən istifadə ediləcək. İnnovativ taksi sistemi olan asan railway sərnişin daşınmasında ekoloji cəhətdən ən təmiz nəqliyyat vasitəsidir. Sistemin ilkin modeli laborator mühitdə hazırdır və o müvafiq memorandum prosesi daha da sürətləndirəcək. Gələn ilin sonunda ilk prototipin pilot olaraq istifadəyə verilməsi nəzərdə tutulub. Dəmir yol şəbəkəsi bilirsiniz ki, sərnişin və yük daşıma konkret müəyyən vaxt intervalı əsasında həyata keçirilir. O intervalda olan sərbəst vaxtda insanlar sifariş etməklə dəmir yol taksi sifariş edirlər, hansı ki dəmir yol qatarı sayılır bu. Və pilotsuz idarə olunan bir qatardır. Siz Bakıdan Şəkiyə istədiyiniz vaxt sifariş edib, taksi kimi dəmir yoluna istifadə edib Şəkiyə gedə biləcəksiniz və əksinə.